Dünyada ərzaq böhranının qarşısını almaq üçün Türkiyə, Rusiya, Ukrayna və BMT heyətlərinin danışıqlarının nəticələri açıqlanıb. İstanbulda keçirilən dörd tərəfli görüşdə Ukrayna taxılına dair koordinasiya mərkəzinin yaradılacağı, limanların çıxış və girişlərində birgə nəzarət və transfer marşrutları boyunca naviqasiya təhlükəsizliyinin təmin edilməsi kimi texniki məsələlərlə bağlı razılıq əldə olunub. İstanbulda Ukrayna, Türkiyə, Rusiya və BMT nümayəndə heyətləri arasında Ukrayna limanlarında gözləyən taxılın dəniz yolu ilə beynəlxalq bazarlara təhlükəsiz daşınmasına dair müzakirələr aparılıb. Danışıqların nəticələrini BMT-nin baş katibi Antonio Guterres jurnalistlərə müsahibəsində açıqlayıb. A step forwards Ukraine taxilinin Qara dəniz yolu ilə təhlükəsiz ixracının təmin etmək üçün İstanbulda keçirilən danışıqlarda mühüm addım atılıb. Müharibə başlayandan nəhayət ümidimiz yaranıb. Hazırda əldə olunan nəticələrin həyata keçirilməsi üçün daha çox texniki iş tələb olunur. Dört taraflı görüş zamanı İstanbul'da tarafların nümayendelerinin bir araya geleceği koordinasyon merkezinin yaratılması bari de razılığa elde olunup bu açıklamana ise Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar verip. Bu toplantıda sonuç olarak yapılabilecek çalışmalarla alakalı bir takım prensipler de ortaya konulmuştu. Konularda toprakat sağlandığında bir memleketi müşahede ettik. Bunlar arasında İstanbul'da müşterek bir koordinasyon merkezinin kurulması limanlardan çıkış ve varışlarda müştereken bir takım kontrollerin yapılması ve ayrıca gemilerin buradaki tahıl ve diğer gıdalara taşıyacak olan gemilerin seyir rotalarının emniyetinin sağlanması dahil birçok teknik ve taktik konularda da mutabakat sağlandığını büyük memnuniyetle burada gördük. Türkiyənin milli müdafiə naziri bildirib ki, Ukrayna və Rusiya nümayəndə heyətlərinin gələn həftə Türkiyədə yenidən görüşməsi razılaşdırılıb. Onun sözlərinə görə bütün detallar bir daha nəzərdən keçiriləcək. Yere gəlmişkən Ukrayna prezidenti Volodimir Zelenski görüşlərlə bağlı münasibət bildirib. Onun sözlərinə görə Ukrayna dünya bazarına ərzaq ixracını bərpa etmək üçün əhəmiyyətli səylər göstərir. O, həmçinin BMT və Türkiyəyə minnətdarlığını bildirib.